Bakıda zibilxanaya görə icra nümayəndəsi cərimələnib. Özü də nə az, nə çox, düz 2000 manat. Mürvət Zarikoğlu səbəbləri araşdırıb. Əslində bu cür mənzərə bir çox çimərliklərdə var. Qarpız qabığı, boş su qabları, selofanlar və daha nələr nələr. Bu da Şüvəlan çimərliyinin ətrafıdır. İnsanlar nə yiyib, nə içiblərsə, onun selofanlarını, qablarını bura atıblar. Bu da bu cür xoşagəlməz mənzərənin yaranmasına səbəb olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinə Şuvalan qəsəbəsindəki çimərlikdə tullantıların atılması nəticəsində antisanitar vəziyyətin yaranması ilə bağlı şikayət daxil olub. Nazirliyin əməkdaşları tərəfindən dərhal yerində araşdırma aparılıb. Araşdırma zamanı məlum olub ki, sözü gedən əraziyə məişət tullantılarının atılması nəticəsində zibilxana yaranıb. Faktla bağlı protokol tərtib olunub. Xəzər rayonu İcra Hakimiyyətinin Şuvalan qəsəbəsi üzrə nümayəndəsi Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 271-ci maddəsinin müvafiq bəndlərinə uyğun olaraq 2000 manat miqdarında cərimə olunmuşdur. Ərazidə mövcud zibilxananın yığışdırılaraq antisanitar vəziyyətin aradan qaldırılması və nəzarətin gücləndirilməsi üçün Xəzər rayon Mənzil Kommunal Təsərrüfat Birliyinə icrası məcburi olan müddətli məcburi göstəriş verilib. Ərazi tərəmizdən nəzarətdə saxlanılır. Mütəmadi olaraq əraziyə baxış keçiriləcəkdir. Əgər gələcəkdə belə hallara yol verilsə, təbii ki, qanunvericilik qaydada tədbir görüləcəkdir. Əslində, hər şey çox sadədir və özümüzdən asılıdır. Hər kəs dəniz qırağında istifadə etdiyi qidanın selofanlarını, içdiyi suların qablarını dəniz qırağına deyil, özü ilə aparıb hər hansı bir zibil qutusuna atsa, nəticədə belə xoşagəlməz mənzərə yaranmaz. Mürvət Zarikoğlu, Feruz Rasimoğlu, Space. Çox maraqlı araşdırmaydı. Elə efirdəcə əməkdaşımız Mürvət Zarikoğluya bu maraqlı reportaja görə təşəkkür edirəm və bu araşdırmayla da bugünlük ana xəbəri yekunlaşdırıram.